müdür yoxdu deyə neçə vaxtı üzü tüklü gəzirik hamımız. Mən düz bir ayda evdə heç kəs baş sala bilməm, işə gedirəm. Nəysə, at üçün geyim, pendir alam, abed vaxtdır. İttirdi. Abed vaxtı işlədən müdürümüz yoxdur deyə. Abedi də vaxtı vaxtında eləyir. Aa, müdür çıxandan 10 kilo kökəlmişəm məni. Bu qədər həyasızlıq olar, utanam ölmürük. Hansı günümüzü abed eləyirik biz? Müdür də yoxdur. Gələ yediyimi burnumdan gətirə. Qışqıra üstümə, ged oradan əhqabımı gətirə. Mən idimə yarayan gətirə götürə. Sən nə girişirsən gələcək müdürə? Kövrəldim uşaqlar. Biz müdürsüz nə edəcəyik bilmirəm. Mən indi hara girib çıxacam? Kimin otağına girib çıxacam? Bu nə poetik müdür boşluğu deyə düşünsən sən? Uşaqlar, nəsə bir şey fikirləşində, görək müdürün əvəzində müdür tapmalıq təcili. Bəlkə kastinq eləyək. Hə. Sən o kastinq eləyək, müdür tapaq. Kastinq eləyək. Əcdaha kimi. Kastinq eləyək. Fırıram, mən özümə müdür seçəcəm. Kastinq. Yox, kastinq. Kastinq. 3 il müdür olmuşam. Sonra işimiz bağlanıb. O vaxtdan bəri bir iş tapa bilmirəm. Amma müdürə aid bütün ləvazımatlarım üstündədir. Dəftərim, mürəkkəb qələmim, peçatım. Köhnə işimdə də heç kim deyə bilməz ki, kiminsə haqqını yemişəm. Bu haqq zat danışır, bunun başını bıraq. Ay, belə müdür olar. İşçinin haqqını yemeyen müdür olar. Bu, heç ailəsində fikirləşmir. Biz nə tərəf fikirləşəcək? Özlə yalandan danışırdı, haqq yemirəm. Hmm. Haqq yemeyen belə qarnı olur. Sunkayın da gizlədi, belə bilir, görmürük. Mən bunun CV-sinə baxdım, bu qarınla o maaş uyğun gəlmiş. Biz sizə xəbər eləyək. Başqası varsa gəlsin. Salam. Bu nə saçdı, bu nə qısırqadı, sən bu nə geyimdi, sən hara gəlmişsən? Bilirsən heç hara gəlmişsən sən? Bilirəm hara gəlmişəm. Əslində mənim məqsədim odur ki, siz məni müdür seçsəz, mən sizə geyim azadlığı verəcəm. İstədiyiniz kimi geyinə bilərsiniz və mən sizin geyiminizə qarışmayacağım. Mən istəyirəm ki, biz bir ailə olaq. Ailə. Nədir sonra bizə də evdəkilər deyəsən? Külfəti niyə bilsən? Ailə olmaq istəyirəm. Biz səndən ailəvi gediş-gəliş üçün seçmirik. Sən müdür seçirik ki, üstümüzdə duran bir adam olsun. Bilirsiniz, siz artıq yetkin adamlarsınız. Mən özüm də xaricdə təhsil almışam və istəmirəm ki, bizim aramızda müdür işçi söhbəti olsun. Ümumiyyətlə, müdür işinin fəhləti deməkdir. Yəni, mən həm fəhləyəm, həm müdürəm. Bizim aramızda bu subordinasiya qaydaları, gəlin, elə olsun ki, biz bir-birimizlə çox azad davranaq. Siz istədiyiniz vaxt işə gəlib gedə bilərsiniz. Hətta saqqal da saxlaya bilərsiniz, istəsəz heç saxlama edə bilərsiniz. Yəni, əsas sərbəstlikdir. İşiniz vaxtında təhvil verin, mən başqa bir şey istəmirəm. Üzünüzdəki saqqalı saxlaya bilərsiniz, nədir? İşçi nədir, saqqal saxlamaq nədir? O ki, onu hər gün səhər tezdən kəsik-kəsik eləyib, plaster yapıştırıb işə gəlmədin. Bu nə ciddiyyətdir? Mən bu gündən başqa bütün günlə, 12 ildir mən bu şirkətdə işləyirəm. 12 ildir hər gün qalstukla gəlirəm. Mənim evdə bir şıqqaf qalstukum var. Hara yığım atım onu. Bəli. Cəmaat mənim qorum qonşu soruşanda ki, bu qalstuksuz atsız hara gelsin. Nətər deyim mən ciddi yerdə işləyirəm? Nətər yəni? Saqqal saxlamağa icazə verirəm mən. Bəlkə sırğada taxaq? Bəli. Tamam. Mən belə başa düşdüm ki, müəllimlə sağolaşa bilərik. Zəhmət olmasa başqa adam varsa göndərin. İndiki müdürlər də təmiz ayın çıxanıflar iyi.
deyirəm. Bu hansı müdürdürsə, özündən qabaq katibəsini göndərdi. Həm, oxşada bilmədim müdürə. Məncə bu daha çox görün baxıma oxşuyur. Elə bil, şüfət kimi pay göndərib. Bu pay üç dənə elə də zalimin balası. Xan, xoş gəlmişsiniz. Müdürümüz gez gələ. Xoş gördük. Müdür elə özümə. Özüm özümün müdürü olmuşam. Həmişə də öz ayaqlarımın üzərində dayanmışam. Ha, elə ayaqların üstündə dayanmağa nə var ki? Duxum var. Neftçilərdən 20 yanvara Çəspikdə metronun basabasında bu ayaqların üstündə dur. Xan, belə bizim üçün sizin işçiniz olmaq xoş olardı. Amma biz xoş deyirik ki, işdə fikrimiz yayınmasın. Sizin fikrinizi yayındıracaq hər şeyi işdən uzaqlaşdıraram. Yaxası bağlı yeyinəcək siz. Elə də maraqlı olmadı. Çox üz istəyirəm. Görəm, belə ürəyi yumşaq adamsınız. Müdürün yanına tez-tez girib çıxan adam kimi deyirəm ki, mən sizdə bu potensialı görürəm. O potensialı görmürəm. Nə də görmürsünüz o potensialı? Tutalım, mən xəstələnib bir həftə işə gəlməsəm yenə. Nəyələ cəza verərsiniz mənə? Onu zaman göstərəcək. Yəqin sizin müalicəviz üçün müəvvünət təyin eləyərəm. Ha, bəlkə bir bankada qoyasam, ki, sistem köçürdəsən, masaj zad eləyəsən sağasın. Bir yol qeydə. Komediya deyəsən. Baxdınız, gördünüz sivimi. İndi gedə bilərəm. Sivinizi göstərdiniz, amma vermədiniz. Oxuyaq. Siz necə deyirsinizsə, mən elə dolaram. Bilirsiniz, mənim ən böyük arzum müdür olmaqdır. Mən heç vaxt müdür olmamışam. Əgər məni seçsəniz, bayramlarda sizə artıq paket verərəm. Maaşınızı qaldıraram. Sərbəst qrafiklə də işləyərsiniz. Hər ay işçiyə əlavə paket verib sən işçini qudurtmaq istəyirsən. Sən məqsədin nədir? Sən bu şirkəti batırmaq istəyirsən. Sərbəstlik. Sərbəstlik nədir? Ağzında işçi deyirsən. İşçi nədir? Sərbəst iş qrafikinə də kişi. Hələ bəlkə evdə oturaq maaş da verəsən. Yaxşı, ciddi ola, ciddi ola. Söyüş söyə bilirsiniz? Pis yerdən? Heç olmasa təhqir. Yox, mən alət tərbiyəsi görmüş adamam. Emosiyalarınızı şillə təpiyə köçürmək necə? Siz nə danışırsınız? Mən şiddətə qarşıyam. Utanmırsan, sən müdür olmaq istəyirsən. Dur, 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 get buradan tərbiyəsiz, əxlaqsız. Sən kimlərdə cəmiyyəti belə körləyən? Müdür olmaq istəyir hələ. Dur, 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 dur. Bir dənə müdür tapanmadı. Bir dənə bazburutdu namizət gəlmədi. Ayağa qalsın, hə? İşçinin ağzı nədir ki, müdür içəri girəndə ayağa qalxmasın? Biz sizi niyə seçməliyik? Özünüz haqqında xahiş edən məlumat verərdiniz. Çünki mən... onun adamıyam. Məcdaha. Bəs siviniz haradadır? Təqdim eləməmsiniz? Bu da cibin böyüdümdə. Mən işləməyəcəm ki, bütün gün o işləyəcək. Çayımı gətirəcək, suyumu gətirəcək, nə istəyəm gətirəcək. Ki, olasam, belimi qəşəyə masaj eləyəcək, işləyəcək. Mən də yalandan pulu hər ayın axırında pulumu alıb qoyacam dün. Siz mənim əsəbimlə oynuşsunuz, sən öyün hamısı iti qovan kimi qovaram ha buradan. Deyəsən, biz deyəndir. Nəlim o qədər ucadan gözəl və məlahətli qışqırır ki, insan sevinc göz yaşlarına qərq olur. Necə də gözəl bozarır, elə deyilmi uşaqlar? Hə, bir dəqiqə deyəndi, hə? Buna düşdü, hə? Buna saqqaldı. Sabahdan saat 8-də olursuz işdə. Gecə saat 12-ə kimi. Birimizin də üzünü tüklü görmürəm. Bir-bir hamısı baba və əlimlə yoxlayacam. Şükür, axır ki işinin profesionalı, axır ki peşəkarı tapdıq. Pazlıyam, papazlıyam, qazlıyam, şapalaqlıyam. İndidən üzümdə şillənin yerini hiss edirəm uşaqlar. Hələ sən təpiyin yerini demişsə. Mən də full bədən qarşılıram uşaqlar. Məsələbiləşdim ya, bir dən ki o qabı ver. Yandır.
Mənə bir nəfər də deməsin ki, işə gələ bilmirəm. Ay nə bilim, işim çıxıb, harasa getməliyəm, bu xadnoy ver, maaşımı qaldır. Bir nəfər də yaxınlaşım bu sözü demir. Özünüz də hər bayramda açırsınız, qəşək bir hədiyə alırsınız, şirkətin adını aparıb verirəm evə. Başa düşdünüz? Mən necə şanslı adamam ha. İnşallah kesmiş müdürümüz yadıma düşdü. Mən bu müdürə hə deyirəm. Mən də hə deyirəm. Mən də yağlı hə deyirəm. Üç həylə sizi qəbul edirik. Sizi müdürüm olmağınız münasibəti ilə təbrik edirik. Gəlin sabahdan işə başlayın. Sabahdan nə də? Qudurdunuz ya. Elə bu gündən başlayıram işə. Mən utanmadım. Siz bu sınaqdan da keçdiniz. Möhtəşəmsiz müəllim. Ay demirəm otağım hanı. Gəl. Müdür çağırmışdınız. Mən sənə demədim ki, kimsə işə gecikəndə gəlməyə deyən ki, gecikir. Sənin deyəsən ağlın gəlmədi ha başıma. Ev yoxdur, bu ay sənin maaşından kəsərəm, ağlın gələr başıma. Rədd ol. Necə darıxmışdım belə danlanmaqlar ötürü, canım müdürüm. Bas bayda. Gəl. Olar məli. Gəl. Məzuniyyət kağızımdır, imzalayarsız zəhmət olmaz. Nə? Hanı da? Nə hanı? Bunun arasında əsə olmalıdır axı. Ver. Üzvü sahin yadımdan çıxmışdı. Üzvü niyə yadımdan çıxmışsan? Pul qaldı mənim buyurum. Gəl səndən belə artıq əskik danışım. Bunları yadında saxla da, bilirsən ki mənim otağıma girirsən. Get, qol çəkərəm, gəlib götürərsən. Xoşva gəlir belə. Xoşdur. Necə xoşdur bir bilsəz. Hər gün müdürdən ağır söz eşitməyəndə elə bilirəm, həmin gün yaşamamışam. Arzum idi ki, sizin kimi kobul, adamı hər gün nakazət eləyən müdürün yanında hər gün səhv eləyib məni danlasın. Arzum üçün olur. Dur, rədd ol onda. Qol çəkərəm, gəlib götürərsən. Dur. Sağ ol, sağ ol. Tez ol biraz. Gülyan. Qurbanım, bayaqdan sənə əziyyət verirəm. Gəl otur da əziyyət çəkirsən. Yox, narahat olmayın, mən oturacam. Fəxrəddin müəllim, siz belə kobud insan deyilsiniz axı. Bilirəm, mən neyniyim işimi xətinə məcbur oluram da. Mən bunlara belə eləməsəm, bunlar hamısı mənim başıma çıxar. Hamısı müdür olmaq istəyərlər. Mən də istəyirəm mehriban olum da. İşçilərin mənə qayğı göstərsin, diqqət göstərsin. Hər gün işə gələndə hamı üzümə gülsün. Gedəndə heç kim dalımıza söyməsin. Mən... Düz 8 il ki, əlim dəmirdə gəzirəm ki, söhüş keçməsin. Başqa cür alınmır. Can... Mən bunlara qarşı belə olmasam, bunlar gedib məndən də pis, məndən də kobud müdür axtaracaqlar. Məcburam işçilərlə belə davranmağa. Mən bunlarla belə davranmasam, bunlar öz cızıqlarından çıxarlar, başqa şeylər axtararlar, başqa müdür axtararlar. Gül kimi qalıb pulumu qazanıram da. Müdür! Ərəb dal! Küçük. Get set, get set.